uzun illərdən sonra vətəndə salamlarıma xoşdur. Əlbəttə ki, Azərbaycan-ABŞ əlaqələri haqqında danışdıqda, onun görünən tərəfində danışdıqda, bizim əlbəttə ki, respublikaçılar hakimiyyəti ilə daha nəzərə çarpadar dərəcədə uğurlu və nəticə yönümlü olubdur. Siz mənim Amerika liderləri ilə əlaqələrimi, təmaslarımı nəzər salsanız, bu aydın olar. Eyni zamanda Prezident Trump prezidentliyi dövründə bizim çox səmərəli əməkdaşlığımız olubdur. Onlar qarşılıqlı hörmət üzərində qurulmuşdur və qarşılıqlı dəstəyin yüksək qiymətləndirilməsindən ibarət idi. Bizim ABŞ-la münasibətlərimiz demək olar ki, hər zaman sabit olubdur. Müəyyən əlbəttə ki, enişli, yoxuşlu dövrlər olub və o da bizim günahımız deyildi. Çünki bəzən Azərbaycanla bağlı müəyyən şişirdilmiş gözləntilər olubdur. Digər tərəfdən onlar bizim siyasi həyatımıza müdaxilə etməyə çalışıblar. Onlar siyasi müxalifəti maliyyələşdirmək cəhdləri ediblər. Birbaşa və ya müəyyən QHT-lər vasitəsilə bu cəhdlər olubdur. Və bunu bildiyiniz kimi Azərbaycan balaca ölkədir və Bakıda hər kəs hər şeyi bilir. Ona görə bunu gizlətmək çətin olardı. Bütün bu enişli, yoxuşlu dövrlərə baxmayaraq, bu biz münasibətlərə strateji, vacib kimi yanaşmışıq və biz burada mümkün qədər əlimizdən gələni etməyə çalışmışıq. Xüsusilə də bizim praktiki baxımından sülhməramlı əməliyyatlarda iştirakımızı nəzərdə tuturam. Bildiyiniz kimi onlar başlayanda Azərbaycan ilk qeyri-NATO ölkəsi idi ki, həmin əməliyyatlara qoşuldu Əfqanistanda və orada sonuncu çıxdı ölkədən. ABŞ qoşunları ölkəni tərk etdi və daha dəqiq deyək oranı qoyub qaçdılar. Biz hələ də oradaydıq. Biz Türkiyənin silahlı qüvvələri ilə birlikdə hava limanını tərk edən sonuncu ölkələr olduq. Bu idi bizim tərəfdaşlığımız. Və Əfqanistanla bağlı onların bizə ehtiyacı var idi. Mən xatırlayıram ki, ABŞ-ın yüksək rütbəli məmurları və nəqliyyat komandanlığı, Müdafiə Nazirliyinin nəqliyyat komandanlığı Azərbaycana dəfələrlə gəlirdilər və bizə minnətdarlıq bildirirdilər ki, Azərbaycan Şimal Şəbəkə adlandırılan bir koridor idi və biz onun tərkib hissəsi idi və onu da qeyd etmək lazımdır ki, Əfqanistana gedən əsas marşrut çox çətin marşrutu idi. Ancaq Əfqanistanda missiya başa çatdıqdan sonra onların etdikləri nə oldu? Onlar yenidən bizə qarşı sanksiyanı bərpa etdilər. Mən 907-ci düzəlişdən danışıram. Buna heç bir məntiqi əsaslandırma və izah təqdim etmədən, bu da onların bizə təşəkkürü. Uzun illər ərzində biz onlara qarşı etdiyimiz yaxşı tərəfdaş olduğumuzun müqabilində və Azərbaycan xalqı nə düşünə bilər bu administrasiya haqqında? Yəni, demək, siz onlara lazım olanda olursunuz yaxşı bir adam, yaxşı bir ölkə, sizin haqqınızda təriflər yağdırırlar. Onlara sizin ehtiyacı olmayanda onlar nəinki sizə bir yana yanaşırlar, hətta sanksiyaları tətbiq edirlər sizə görə. Nəyə görə? Çünki biz suverenliyimizi və ərazi bütövlüyümüzü bərpa etmişik. Və mən bunu demək olar ki, bütün liderlərə demişəm bir neçə gün öncə Oxfordshire-da, Britaniyada.
Çünki onlar hamısı mənə Ermənistan haqqında, sülh sazişi haqqında suallar verirlər. Sanki Avropada bütün məsələlər həll edilib və Ermənistan-Azərbaycan məsələsi yerdə qalan yeganə problemdir. Mən təəccüb edirdim ki, onlar hər zaman bütün söhbətlərdə bu məsələyə qaldırırlar. Mən heç vaxt Avropa və ya digər liderlərlə danışığımda bizə ya müəyyən şəxsən aid olmayan heç bir məsələ müzakirə etmirəm. Və mən bu görüşlərdə izah etməyə çalışdım ki, biz qeyri-adi bir iş görməmişik. Onu Fərq onunla ibarətdir ki, sizin bütün o milyardlarınıza rəğmən siz uğursuz oldunuz. Biz isə biz bunu bacardıq. Biz Azərbaycanın beynəlxalq səviyyədə tanınmış ərazilərini geri qaytardıq. Bunu hərbi və siyasi yolla etdik və dərhal bizə qarşı sanksiya tətbiq edildi. Yəni, bu çox məyus edici bir haldır. Və orada o həmin o müxtəlif bəyanatlarda bizə qarşı istifadə edilən terminlər, yəni Azərbaycanla bundan sonra əlaqələr əvvəlki kimi ola bilməz. Belə bir bəyanat verdilər. Amma nə oldu? Yenidən adi qaydada əlaqələrə qayıtdıq. Yəni biz o həmin o şişirdilmiş gözləntiləri təmin etmək üçün heç bir şey etmədik. Biz heç bir addım atmadıq. Ona görə mən bir daha təkrar etmək istəyirəm və cənab Qusmın da sualını verəndə artıq cavabı bilirdi. Sizə də təşəkkür edirəm ki, mənə bu sahə haqqında danışmağa imkan verdiniz. Biz dərindən məyus olmuşuq hazır ki, ABŞ administrasiyanın fəaliyyətindən, hərəkətlərindən. Bu bir tərəfli yanaşmadır. Qafqazda ayrıcı xətlərin çəkilməsi olduqca bir təcrübəli, bildiyiniz kimi görüş oldu. ABŞ dövlət katibi, Avropa İttifaqının komissiya prezidenti və onların bir növ xarici işlər naziri hesab edilən ali komissarı Brüsseldə keçirildi bu görüş bildiyiniz kimi və onlar Ermənistanın hərbi baxımdan maliyyələşdirilməsi, o bildiyiniz kimi Avropa sülh mexanizmi olan bir fond var, onun adı sülh mexanizmidir, ancaq onlar hərbi sahədə maliyyə ayırmaq məqsədini güdürlər və bu bizim üçün tamamilə qəbul edilməzdir. Biz bəzən açıq ictimai şəkildə, bəzən də pərdə arxası biz mesajlarımızı veririk ki, Azərbaycanın maraqları Cənubi Qafqazda təmin edilməlidir. Kimsə bizim maraqlarımızı görməzdən gəlməyə çalışsa, əlbəttə ki, bu onlar yanılacaqlar və uğursuzluğa düşər olacaqlar. Biz əlbəttə ki, ABŞ-dakı prezident seçkilərinin nəticələrindən asılı olmayaraq, mən səmimi deyirəm ki, anti-Azərbaycan fəaliyyətin bir hissəsi prezident seçkiləri ilə bağlıdır. Onlar ermənilərin səslərini istəyirdilər. Onlar onu təmin etmək istəyirdilər. Ona görə də məncə, zənnimcə, bu mənim fikrimdir ki, bəlkə də ola bilər. Məqsəd elə bundan ibarətdir. Mən tamamilə obyektiv olmağa çalışıram. Ümid edirəm ki, seçkidən sonra Vaşinqtonda və Avropada Azərbaycan haqqında daha yaxşı anlayış olsun bizim potensialımız, bizim rolumuz haqqında. Yəni, biz bir şov qurmuruq, öyünmürük. Biz bilirik potensialımız nədən ibarətdir və bunu bizimlə əməkdaşlıq edən hər kəs bilir. Bu potensial xoş niyyət üçün, xoş məram üçün, konsolidasiya üçün, tərəfdaşlıq üçün istifadə edilməlidir və biz demonizasiya qurbanı olmamalıyıq. Və mən artıq prezident Trump-ı, o Washington Post və New York Times-ı fake news adlandırması artıq qeyd etdim. Yəni, Washington Post təsəvvür edin ki, redaktorlar səviyyəsində onlarla məqalələr dərc edir. Məni diktator, məni satrap adlandırırlar. Bəlkəm Hikmət Hacıyev bunu bilir.
Yani bir daha Ramiz sizi görmeye şadım. Vatandaş hoş geldiniz.